Salam dəyərli izləyicilər, bugün sizinlə qış üçün dadlı, ləzzətli, əsl balqar leçosunun reseptini bölüşürük. Kimlər 60-cı, 70-ci illərdə satışda olan o məşhur balqar leçosunun dadını, görünüşünü xatırlayırlar? Bugün sizinlə paylaşacağımız leço da elə həmin o dadda, ləzzətdə və görünüşdə olacaq. Sizdən ricamız isə bu videonu sona qədər izləyin. Əgər bəyənsəniz, like edin ki, sizdən sonra daha bir izləyicinin bu videonu görməsinə kömək edəsiniz. Əvvəlcə kökü buxarda orta yumşaqlığa qədər bişiririk. Ərzaqların dəqiq miqdarını video açıqlama hissəsində qeyd edəcəyəm. Xanımlar qış hazırlıqları üçün bankaları necə yuyub sterilizə etdiyimizi soruşurlar. Bu haqda məlumat verim. Daha doğrusu biz son zamanlar necə ediriksə onu sizinlə bölüşmək istəyirik. Təmiz süngəri isladıb sodaya batırırıq. Bu sodalı süngərlə bankaları sürtüb axar suyun altında təmiz yuyuruq, qapaqlarında həmçinin. Ardınca çaydanı qaynadırıq və bankaları dəmir bir məcməyinin içərisində yerləşdirib, qaynar suyu bankaların yarısına qədər töküb qapaqlarını qoyuruq. Bu şəkildə biraz qalır. Dəmir məcməyini ona görə qoyuruq ki, bankalar qaynar suyun təsirindən çatlamasın. Bir müddət bu şəkildə qalır, ardınca bu suyu atırıq. İkinci dəfə təkrarlayırıq. Əgər sizə çətin gəlsə, elə bir dəfə də edə bilərsiniz. Daha sonra ya parçanın və yaxud da kağız dəsmalının üzərinə bankaları tək çevirib qoyuruq ki, suyu süzülsün. Daha sonra təmiz yuyulmuş pomidorların qabığını X şəklində çərtib ləyənə yığırıq. Ardınca ləyənə pomidorların üzərinə çıxana qədər qaynar su alıb 5-10 dəqiqə gözlədik ki, qabıqları yumşalsın. Qabıqlarını soyub, pomidorları xırdalayıb qazana yığırıq. Bizi çoxdan izləyən izləyicilərimiz bilirlər ki, mən pomidorun tumunu yeyə bilmirəm. Ona görə də bütün qış hazırlıqlarında biz pomidorları tumlarından təmizləyirik. Həm də belə olanda həm leço, ikra, keçapdır. Müxtəlif pomidor sosları, tomat daha ləzzətli olur. Yox, əgər sizə pomidorun tumunu təmizləmək çətin gəlirsə və pomidorun tumu ilə heç bir probleminiz yoxdursa, elə tumlu da saxlaya bilərsiniz. Onda pomidor yumşalandan sonra onu blenderlamağa da ehtiyac olmayacaq. Pomidor yumşaldı, biberləri əlavə edib qazanın qapağını qoyursunuz, biberlər yumşalır. Bu qədər sadə. Doğranmış pomidorları yığdığımız qazanı ocağın üzərinə qoyub, qazan qapağını örtürük və pomidorları yumşalana qədər bişiririk. Ardınca təmizləyib yuduğumuz quru soğanları çox da nazik olmamaq şərti ilə orta qalınlıqda yarım halqa doğrayırıq. Yazın görək, indi bu videonu izləyən izləyicilərimiz arasında kimlər bizim üsulla leçonu hazırlayıblar. Həqiqətən də ən dadlı və eksklüziv bir reseptdir. Mütləq sınayın sizdə kimlər hazırlamayıblarsa. Bir izləyici bizə yazmışdı ki, sizin reseptlə leço hazırladım. Mən inanmazdım ki, pomidorun tumunu təmizləyəndə leço bu qədər ləzzətli alınır. Amma tək ondan deyil. Çünki düzgün hazırlama qaydası ilə hazırlanıb, ona görə bu qədər ləzzətlidir. Kök artıq hazırdır, qazı söndürürük. Tavaya armudu stəkanın başı 2 cm əskik, yəni 200 ml stəkandan yarım stəkan. O, əldə işlətdiyimiz xrustala bənzər şişə stəkanlarla. Günəbaxan yağı əlavə edib, yağ isindikdən sonra doğradığımız soğanı tavaya əlavə edirik və soğanı yumşalana qədər qovururuq, amma qızartmırıq. Götürdüyümüz biberləri də təmizləyib doğrayaq. Təbii ki, biberlər əvvəlcədən yuyulub. Burada qırmızı şirin biberdir. Biberin kapya sortu ilə leço daha ləzzətli alınır. Biz də kapya sortundan istifadə edirik. Yaşıl balqar biberi, bir ədəd qırmızı acı istiot, amma çox acılı deyil. Xoşlanmayan əlavə etməyə bilər. Və bir ədəd də şirin, yaşıl uzunsov biberdir. Bu da xüsusi dad ləzzət qatır. Biz həmişə əlavə edirik. Soğan şəffaflaşandan sonra üzərinə 1 çay qaşığı duz əlavə edib, 1-2 dəqiqədə yağda çevirib ocaqdan götürürük. Ümumiyyətlə, bütün yeməklərdə soğana duz əlavə edəndə o yemək dadlı alınır. Leçoda da həmçinin.
Pomidor hazırdır, yumşalıb, ocaqdan götürülür, kənarda elə qaynar-qaynar blenderlayıb, bir qədər iri gözü süzgəcdən keçirərək tumlarından təmizləyirik. Mən bayaq da qeyd elədim. Tumunu saxlamaq istəyirsinizsə, heç blenderlamağa ehtiyac yoxdur. Hər şeyin rahatını axtaran tənbəl qızlar elə tumunu da saxlaya bilərlər, amma onu da nəzərə alın ki, tumundan təmizləyəndə daha ləzzətli olur və əsl reseptində də pomidor tumundan təmizlənib reço hazırlanır. Nəticədə belə duru pomidor sosu alındı. İndi bunu geniş bir qazana tökürük və üzərinə doğradığımız biberləri də əlavə edirik. Bilməyənlərə elə gələr ki, bu qədər biber sos üçün çoxdur, amma elə deyil. Bişdikcə biberlər də öz suyunu buraxacaq, sos daha da artacaq və biberlər də yığılıb azalacaqlar və sosla biber bir-birinə uyğun olacaq. Qazanı ocağın üzərinə qoyuruq və qapağını örtüb biberlər yumşalana qədər bişiririk. Biberlər hazır olana qədər biz bişirdiyimiz köklərin qabığını soyub onları halqa-halqa doğrayırıq. Biraz iri kökləri iki hissəyə bölüb də doğraya bilərsiniz. Biberləri də çox bişirmirik. Yəni, əziləcək dərəcədə. Formasını saxlamalıdır, amma yumşalmalıdır kifayət qədər. Çox bişib, qabığı soyulmamalıdır leçonun içərisində. Ara sıra qazana nəzarət edirik. Dibini qarışdırırıq ki, çünki altda olan biberlər yumşalar, üstəkilər çiğ qalar, qeyri-bərabər bişərlər. Ona görə də nəzarət edirik, qarışdırırıq dibini alt üst edirik ki, hamısı bərabər bişsin. Həm də qazı çox açmırıq. Çünki siz də əgər belə emalı qazanda bişirəcəksinizsə, emalı qazanı yapışdırma təhlükəsi böyük olur. Ona görə də həm qazı çox açmayın, siz onu görəcəksiniz, yavaş-yavaş qaynayır, bişir. Həm də ki, ara sıra nəzarət edin, dibini qarışdırın ki, zəhmətiniz hədər olmasın, yanmasın, yapışmasın. Biz bura dadına görə bir silə xörək qaşığı şəkər tozu və bir silə xörək qaşığı duz əlavə edirik. Şəkər tozu vacib deyil, sadəcə dadını tənzimləmək üçün əlavə olunur. Çox əlavə olunmur, az əlavə olunur. Çünki burada biberin də şirinliyi var, kökün də şirinliyi var, o şirinliyi verir, azacıq əlavə edirik. Kimin problemi varsa şəkər tozunu əlavə etməyə bilər. Hələ biberlər tam bişməyiblər. Ona görə də yəni qapağını örtürük, biberləri orta yumşaqlığa qədər bişiririk. Biberlər kifayət qədər yumşalandan sonra qovrulmuş soğanı və kökü əlavə edirik. Yaxşı qarışdırırıq və bir 20-25 dəqiqədə köklə soğanla bişiririk, amma az atəşdə. Yavaş-yavaş qaynama hərəkətləri görünməlidir. Ara sıra da dibini qarışdırırıq. Lap sonda, ondakı biz bankalara dolduracaq leçonu, biraz qazı gür açırıq ki, qaynara düşsün. Bək qaynamalıdır, çox qaynar olmalıdır. Qaynar halda bütün qış hazırlıqları belədir. Leçosudur, ikrasıdır, acikasıdır, hamısı elədir. Onu gərək qaynar halda bankalara doldurub qapaqlarını bağlayasınız ki, qapaq bankanın altını möhkəm tutsun, evə yaxşı qalır. Əgər sterilizə etməyəcəksinizsə, belə edin. Hər bankaya 5-6 ədəd qara toxum istiot və 1 ədəd dəfnə yarpağı əlavə edib, qaynar şəkildə leçonu bankalara doldurub qapaqlarını möhkəm bağlayırıq. Biz sonuncu bankanı doldurana qədər qazanın altını söndürmürük. Qaz açıq vəziyyətdə doldururuq bankalar ki, qaynar olsun. Bəh, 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 bunun dadı bilirsiniz nədir? Ləzzətdir, ləzzət. Hazırlayanlar artıq dadını bilirlər. Əgər sınamasanız, hazırlamasanız çox şey itirərsiniz. Qışda başlı başına bir yeməkdir. Evdə yemək olmayanda açın, çörəklə nuş edin. İnsan yedikcə yemək istəyir. O qədər dadlı, ləzzətlidir. Eksklüziv bir reseptdir. Yəni, sadəcə
Ağabey kanalında siz bunu görürsünüz. Belə bir gözəl resepti sizinlə paylaşmaq istədik. Əslində paylaşmışıq, təkrarladıq. Yeni izləyicilərimiz görməyiblər onlar üçün. Bu şəkildə hazırlayırıq və hazırlayandan sonra isti-isti qaynar halda isti bir acının arasına sarıyırıq. Soyana qədər qalır, sonra qış hazırlıqlarını hara qoyuruqsa bu bankalarda yerləşdirir, soyuducuya qoymaq lazım deyil. Bu qədər, mütləq siz də bu reseptlə hazırlayın və hazırlasanız əgər nəticəni mütləq bizimlə də bölüşün. Şəkillərini çəkib Instagram direktdə bizə göndərə bilərsiniz, amma xahiş edirəm şəkilləri qəşəng çəkin. Bu qədər, əgər videonu bəyəndinizsə like etmək yadınızdan çıxmasın. Şərhlərinizi gözləyəcəm, bir də bu videonu olduğunuz müxtəlif sosial şəbəkələrdə dostlarınızla, yaxınlarınızla, tanışlarınızla paylaşın ki, onlar da izləsinlər. Dəstəyinizə əsirgəməyin. Hələlik.